Salam dostlar, Tarot Məngəyə xoş gəlmisiniz. Kanalımıza yeni gələnlər kanala abunə olmağı, videomuzu like atmağı və aşağıda yorum yazmağı unutmayın. Bir də kanalımızdakı videoları dostlarınızla paylaşsanız çox ama çox sevinərəm. Gələk bu günün həftənin bürcünə, Əqrəb bürcü. Görək Əqrəb bürcü 18 və 24 yanvar həftəsini necə keçirəcək? Ümumiyyətlə belə bir şey deyim, astroloji məlumat olaraq göy üzündə çox hərəkətlilik var, yəni bu həftə. Bu hərəkətlilik bizə və çevrəmizə böyük təsir edəcək. Əvvəlcə yəni çevrəmizi necə təsirə edəcəyi haqqında biraz məlumat verim. Biraz sezgiləriniz güclü olsun, yəni Bir az necə deyim, bir şeyləri, bəzi şeyləri əvvəlcədən təxmin edə bilirik. Ümumiyyətlə Jupiter, Uran, məsələn, ayın 18-i dik bucaq altında olacaq. Günəş 19-da Oğaca keçir. Onun ardından da 20-si Mars Uran govuşur, 23-ü Mars Jupiter dik bucaq altında olur. Bazar günü günəş Saturna keçir. Bu hadisələrin təbii ki bizə təsiri olacaq. Bu həftə ümumiyyətlə həftə əvvəlindən səhər saatlarında ay balıqda 11.07-dən sonra isə ay Qoç bürcünə keçir və Qoç bürcüdə yanlış nöqtədədir qoç bürcündə olanlar çox yanlış nöqtədə bizə biraz neqativ enerjilər verə bilər. Necə neqativ enerjilər verə bilər? Məsələn, bəzi şeylər biraz sürətlənə bilər. Yəni Ani bir şeylər baş verə bilər həyatımızda. E, narahatlıqlar ola bilər, e, narahatlıq hissiyəyə bilər, ya tələsə bilərik, düşüncəsiz davranıb bilərik. Özür bu həftə yəni Yupiter ilə Uran da bir-birinə çap-çap baxır. <laughs> bu çap baxışın təsirindən biz məsələn həyatımızın yönünü dəyişməyi təmsil edir. Yəni Yupiter Uran həyatımızın yönünü istiqamətləndirir, dəyişdirir. Bu yandan da biz Qoçun təsiri ilə səbirsiz, isyankar, öz rahatlığına düşkün, azadlığına e, düşkün olub e, hər şey tez olmasını stili və bu da bizə həyatın yönünü dəyişəndə qarvamıza çıxan fürsətləri itirməyimizə səbəb ola bilər. Tez darxıb özümüzü incidə bilərik. Enerjimiz yüksək olsa da bu enerjini yanlış şəkildə, səhv şəkildə istifadə edib səbirsiz, diqqətsiz ola bilərik. Hər hansı bir fabrikdə işləyirsinizsə, maşınlarla, alətlərlə işiniz varsa, biraz diqqətli olun, texnoloji ə, problem yaranıb özünüzə xəter yetirə bilərsiniz. Yəni bu aqda da biraz diqqətli olun. Yəni evdə də məsələn, acı evdə bir işdə iş görürsünüzsə, biraz ə, çalışın diqqətli olun, yəni. Ə, bilgi artımı olduğu bir zaman dilimində eyni zamanda disipsin, disiplinsizlik ə, bir şey çox böyütmə gözümüzdə. Məsələn, bu enerjilər də ortada olacaq bu da bizim məsələn ümumiyyətlə Jupiterinə Uranın bir yerdə bir şeylər bir yerdə təmasda olması, məsələn ya qovuşması, ya qarşı-qarşıya dik bucaq altında olması, yəni çəkib baxması dünyaya təhlükəli liderlərin, təhlükəli qrupların ortaya çıxmasına səbəb olur. Niyə səbəb olur? Fərqlilik, cəsarət edir bir yandan, bir yandan da ənənəvi Ə biz deyim ənənəvi fikirlər çox diqqət yetirir. Təsəvürünüzə gətirin ki, bir yerə getmək istəyirsə, amma sənin bir şey tutur. Ən azı bir ə, rezin tutursunuz, rezini tutub dardirsiniz, tutub deyək daha da darta bilmirsiniz və buraxmalı olursa və ağlayır. <laughs> Qopma halı hissəsi baş verir. Ə ona görə də biraz diqqətli olun. Həyatınızda təhlükəli insanlar girə bilər, yəni. Biraz insanları seçin, seçici olun bu həftə. 19-u günəş dolçaya keçir. Bu da bizə praktiki tutucu, ənənəvi, hər şeyə iş gözü ilə baxdığımız Oğlaq bürcünün xarakteristikalarını, enerjilərini geridə qoymağımıza və dolça kimi düşünməyə, dolça kimi baxış tərzinə qazanmağa səbəbkar olacaq. Məsələn, toplumla işləmək, qrup işi görmək, hər hansı bir insanla işləmək və ya texnologiyada, nə bilim, elmi təriflər sahəsində böyük bir irəliləyişlərin artım baş verəcək. 20-si Marsla Uran qovuşu. Çox-çox təəssüflər olsun ki, bu Marsla Uranın qovuşumu bizə biraz bizə və dünyaya neqativ təsirlər edəcək. Məsələn, dünyada nə cür təsirlər ola bilər? əskeri hərəkətlənmə, döyüş qərarının alınması baş verə bilər. Əm, biraz baş qaldırmalar, isyanlar, xalqın nəyisə narazıcılığı ola bilər. Ə, dünya, yəni xarici nəzərdə tutulur, bilirik ki, Amerikada seçimlər var, yəni ona görə də biraz Tramp ilə bağlı problemlər ortaya çıxa bilər, yəni. Ə Yəni bu cür qarışıq enerjilər var. Hətta təbiətdə də var ki, necə deyim, təbii fəlakətlər ola bilər. Ondan sonra hər hansı bir tin xadimi varsa özünü narahat hiss edə bilər, yəni güvəndə olmadığını hiss edə bilər təyyarə qəzaları baş verə bilər, bank işləri, maliyyə belə qalxıb düşə bilər, ani oynamalar ola bilər. Ə, eyni zamanda bu çətinliklərin yanı sıra da yeni kəşflər də olacaq. Yəni dolça bürcdə bu yandan da artır. Ona görə də çox çəkişməli və qarışıq bir həftə olacaq. Bu həftə həftə sonu biraz pul məsələyinizə, pul sahələrimizə diqqət edin, çünki boş yerə xərcləmələrimiz arta bilər. Gələ Əqrəb bürcünə. Əqrəb bürcünə özəl olaraq necə təsir edir? Ə, i̇şinizi dək üçüncüdə olacağınız bir həftəyə, qaçaqaçla, gündəlik həyatınızın ritmi ilə hərəkət edəcəyiniz ə, həftəyə başlayırsınız. Eyni zamanda ə, sağlamlıq məsələləri də biraz gündəmdə olacaq. Cuma axşamı bir az səbirsiz, narahat, tələskən davranıla bilərsiniz. Bu sizə baş ağrısı, tez-tez qınqılması, narahatlıqlara səbəb ola bilər sağlamlığınızla bağlı. Çalışın tələsməyin, yormayın özünüzü. Bazar etəsi, ev, ailə, sevdiyinizlə bağlı də olun. Bir az azad davranmaq istəyə bilərsiniz, isyankar ola bilərsiniz. Ailədə və ya ə, sevdiyiniz bir insandan, ailədəki sevdiyiniz insan ola bilər. Bu qarşı münasibət ola bilər. Ondan bəzi biraz qısıtlamalar, əngellər görüb biraz isyankar ola bilərsiniz. Ona tərs-tərs danışıb, onu üzə bilərsiniz. Bəlkə də onun pis bir niyyəti yoxdur, sizin xeyriniz üçün deyir. Çərşənbə axşamı günəş ə, ev ailə yuvanızda ə, yuva evinizdə olacaq. Yəni bu da sizə ə, parlama verəcək. Biraz vaxtınızı ailənizlə keçirə실siz. Şanslı olarsınız. Amma eyni zamanda çəkişmələr də olur. Yəni həmçinin çərşənbə Uran Mars qovuşumu olur və bu sizin münasibət evinizdə gözləmədiyiniz hadisələr yol aça bilər. Ani qərarlar ola bilər və ya ev dəyişimi kimi hadisələr. Evə ə, nəyisə evdə dəyişimi kimi bir şeylər ola bilər. Çərşənbə diqqətli olun. Fırsətlər qarşınıza çıxacaq. Enerji yəni siz səhv istifadə edib bu fürsətləri itirməyin. Pul məsələlərində diqqətli olun. Biraz borcun altına girə bilərsiniz. Yəni ona görə çalışın borcun altına girməyin. Gələk Əqrəb büdcümün 18 və 24 yanvar tarixində tarot siz Əqrəblər üçün və yüksələn Əqrəblər üçün nə deyir? Bunu da çekim çünkü bunu çekmek istedim. Aha. Burda bir əqrəb bürcü var ki, bir insan ola bilər həyatınızda. Bu insan şir bürcüdə ola bilər, ya da su qrupundan ola bilər. Əqrəb, balıq, xərçəng bürclərini təmsil edə bilər. Sanki siz bu insanla aranızda bir xoşa gəlməyən bir hadisə baş verib, necə xoşa gəlməyən bir hadisə. Dalaşmısınız, ya bir-birinizi üzmüsünüz. Bu deyilməsi lazım olmayan bir söz deyinsiz ya onu incitmisiniz, ya da o sizi incitib, iynəleyib sanki Biraz belə pessimistsiniz, dualar edirsiniz. Nə bilərəm, qarşı tərəfin özünü bağışlatdırmasını istəyirsiniz ya da sizin onun sizi bağışlamasını istəyirsiniz, düzdür? Əqrəblər biraz ego cəhətdən bunu istəməyə bilər, amma yenə də olgun davrana bilər. Yəni bürcə aslı deyil, insan özünə aslıdır. Yəni sanki aranızdakı münasibətin düzəlməsini istəyirsiniz. Buna doğru dualar edirsiniz, istəyiniz var. Yoğun istəyinizi bura yönləndirirsiniz və qarşı tərəfdən bir addım gələcək. Bu addım necə olacaq? Sizi barışıq enerjisinə çəkəcək sanki e, ikiniz də bunu istəyirsiniz. Sanki dualarınızı ikiniz də bir-birinizdən xabersizcəsinə eyni dualar edirsiniz, eyni istəyə mar içsiniz. E, və bundan bir addım gələcək. Siz də daha güclü münasibət qurasınız, təməllini e, daha güclü qurasınız. E, etdiyiniz səhvləri yenidən etməyəsiz. E, öz aranızda danışaşsınız, bir-birinizi başa düşəcəksiniz. E, çalışasınız ki, yəni ki, o problemləri ortadan ömürlük qaldırasınız ə işlə ilə bağlı baxırsınızsa, işlə ilə bağlı blokajlar varsa, çətinlik varsa, irəli gedə bilmirsinizsə, bir yenilik olacaq, bir xəbər gələcək. Sürətli xəbər axımı görsənir. Yəni bu ola bilər xahişdə təhsil və ya odaki burada işləyirsinizsə, yeni bir işə başlamaq istəyirsiniz, amma yəni hələ oradan cavab gəlməyib. Sürətli bir xəbər Gəl gələcək sizə və bu xəbərlə siz e, yəni çox istədiyiniz, arzuladığınız bir işə başlay bilərsiniz və güclü bir şəkildə oturasınız, yəni onun şəhər başlayasınız. Xeyir misiniz? Dəyər başqa nə deyir Tarot? bir qərar almağa göstərir. Yəni necə bir qərar? Sanki bir şeyə çox zəhmət sərf edirsiniz. Bu münasibətdə ola bilər. Yəni bir şeyə çox zəhmətinizin vermisiniz və o zəhmətin qarşılığını ala bilmirsiniz. Əgər belə bir şey varsa, fikrinizdə tutduğunuz məsələ buna uyursa, siz onunla bağlı kəskin bir qərar alasınız. Hətta bu qərarı deyim, hava qrupundan dostunuz varsa, ondan köməkləşib, ondan məsləhət almaz. Necədirim? Əhəmiyyətli ola bilər ki, o insan fikirləri də sizin qərarınızı təsir eləyə bilər. Bu insan ə, dolça ağrəb xərçəngləri əkizlər ola bilər, yəni. Ə, bu insandan ə, dəstək alıb ə, qərar alasınız. Bu qərar sizi böyük bir ə, necə deyim? Böyük bir başlanğıca aparacaq, necə bir başlanğıca aparacaq. Ola bilər ki, bu təhsil ola bilər, hər hansı bir sahə ola bilər, fərqi yoxdur bu qərar sizi daha da üst nöqtəyə aparacaq. Hansı ki, baxın görün tacir gəmiləri var, yəni pulu falan, hər şey yolunda gedir, amma eyni zamanda işləmir yenə. Yəni çalışıb bu qərarla həyatınızı düzəldəcəyiniz şeyləri yenidən boş buraxmayın, yenidən əlinizdə tutun. Bunun kimi etməyin, yəni tənbəlləşməyin, yəni bu pozitiv olan məsələlərlə bağlı çöldə də iş gedir və onun səsi videoya düşür, yansıyır. Nəysə, yəni belə olacaq. Yəni bu enerjilər yansıyacaq həyatınıza. Çalışın biraz, necə deyim, təmbəlləşməyin. Bu bəlkə də bu zəhmətinizin qarşılığını alasınız və e, başqa bir işə çevrilə bilərsiniz, gedə bilərsiniz və ya e, necə deyim, bu necə deyim, zəhmətinizin qarşılığını alıb alacağınız sərmayeni başqa bir yönə yönəldə bilərsiniz. Ticarətə məşğul olanlar varsa, onlar daha çox öz üzərinə götürə bilər. Çünki ticarici cəhətdən də çıxıb bu qartlar. Həm burada biri var. Wow! Su qrubu deyəsən sizin ə, əqrəblər özləri də öz qruplarına oxşar bir qruplarla nəzər yetirir. Hmm, bu nə tərbircümlədir? <laughs> İndi izah elədim, başa düşürsüz, nə deyirəm? Su qrubunda biri var bu insandan kəsmisiniz. Bu insandan sanki bir zərbə almışsınız. Bu insan sizi arxadan bıçaqlayır. Amma eyni zamanda çox istəyirsiz bu insanı. Siz sadəcə çox istəyirsiz, sadəcə kəsmisiniz o insanla. Elə bir ki qılıncı batırıb qaçıb gedibdi. İynəni soxub gedib qaçıb. Bu insan paşa paşa, tıpış tıpış gələcək. Elə bir gəlişdir ki bu gəliş. <laughs> Əvvəl xəbəri gələcək. Səs-sənası gələcək əgər olursa ə, ətrafınızda eyni yaxın çevrələr varsa o insanlardan bir xəbər darıxdır səni, düşünür, sənlə danışır, falan filan, yəni bu cür xəbərlər eşidə bilər. Sonra da özü gələcək. Yəni görəsən siz bir heçsənə bildirməyisiniz, heçsənə deməcəyisiniz, reaksiya göstərməyin. Özü gələcək. Yəni tıqış-tıqış geri dönəcək. E, sadəcə biraz zamana ehtiyacınız var. Səbirə və zamana, səbir zamana e, buraxın, səbirli olun. E, bu incikləri aradan qaldıracaq, yəni sizi çox şirin münasibətiniz var aranızda sanki o insan da siz də de, necə deyim bir-birinizi çox istəyirsiniz. Yəni bu enerjini görürəm burada. Sadəcə biraz hər Necədir? Mina şəkli olurdu ki, sməklər. Bəli, 3 də oldu və məndən bu qədər. Ə, əqrəb və yüksələn əqrəblər. Çox sağ olun videomuzu dinlədiyiniz üçün. Kanalımıza abunə olun, videolarımıza like atmağı və dostlarınıza paylaşmağı, aşağıda da yorum yazmağı, hansı tipaş videoları istəyirsiniz, onları yazmağı unutmayın. Özünüzə yaxşı baxın. Sizləri sevirəm. Sağ olun.